Şah Holding vətən əmanətlərinin keşiyindədir layihəsi çərçivəsində şəhid ailələrinə bayram sovqatları çatdırır. Paşa Holding 44 günü vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın 18 yaşına dəyə olan övladları üçün sosial dəstək proqramını davam etdirir. Proqram çərçivəsində Yeni İl, Novruz, Qurban Bayramları və Zəfər Günü münasibəti ilə şəhid övladı olan ailələrə Paşa Holding və Bravo Supermarketlər şəbəkəsi tərəfindən bayram sovqatları təqdim edilir. Yeni İl münasibəti ilə təqdim olunan sovqatlar dekabrın 15-dən etibarən Bravo Supermarketlər şəbəkəsi tərəfindən Regional İnkişaf İctimai Birliyinin könüllülərinin dəstəyi ilə sözü gedən şəhid ailələrinə çatdırılır. Bayram sovqatlarına müxtəlif ərzaq məhsulları daxildir. Sosial proqram 18 yaşa dək uşaqları əhatə etdiyindən sovqat qutusuna uşaqlar üçün də bayram paketi daxil edilib. Layihə 44 günlük vətən müharibəsi, zəfərdən sonrakı təxribatlar və sentyabrdakı antiterror tədbirləri zamanı şəhid olan 800 qəhrəmanımızın ailəsini əhatə edir. Proqrama təhsil və səhiyyə sahələri də daxildir. Paşa Holdingin bu təşəbbüsü növbəti ildə davam etdiriləcək.